21 mart Ümumdünya Poeziya günüdür. Türkiyənin tanınmış mədəniyyət xadimi, şairi, dramaturqu, rejissoru və tərcüməçisi Tariq Günevsel Beynəlxalq Poeziya gününün qeyd olunmasını 1997-ci ildə irəli sürdü. Bu təklif istər sənət aləmində, istərsə də xalqlar arasında ehtiramla qarşılandı. 1999-cu ildə UNESCO-nun 30-cu icrasında 21 mart Beynəlxalq Poeziya günü elan olundu. İlk Ümumdünya Poeziya günü UNESCO-nun mənzil qərargahının yerləşdiyi Parisdə keçirilmişdir. UNESCO-nun qərarında deyilir. Poeziya, müasir insanın ən dərin və kəskin mənəvi suallarına cavab ola bilər. Lakin bunun üçün ona daha çox ictimai diqqəti cəlb etmək zəruridir. Bundan başqa, Ümumdünya Poeziya günü kiçik nəşriyyatları özlərini göstərmək imkanı verir. Çünki məhz onların səyi ilə müasir şairlərin əsərləri oxuculara çatır. Ümumdünya Poeziya gününün qeyd olunması xalqımız üçün iki qat bayrama çevrildi. Ona görə ki, Azərbaycanın ürəyi həmişə şeirlə, poeziya ilə döyünür. Poeziyanın insan taliyi ilə yanaşı, insan ömrünə də misilsiz faydası var. Şeir bizə düzgün yol göstərib, haqqı nəhaqdan ayırıb, ədaləti üzə çıxarıb, qəmimizi azaldıb, yaşamı öyrədib, təbiyyəmizi zənginləşdirib, gözəlliyi sevdirib və təbiət insanın arasında qırılmaz tellər yaradıb. Xoş günümüz və dərdimiz poeziyasız keçməyib. Biz bir xalq olaraq poeziyanın dərin ənələrinə malikik. Şeirsiz həyat olmaz desək, bəlkə həm də yanılmalıq. Elə bu adaca Livan yazıcısı və rəssamı Xəlil Cübranın sözləri yada düşür. Şeir qanı axan yaranın və ya gülümsəyən dodaqların nəğməsidir.